الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين. وبعد، keçən dərslərimizdə təbii ki valideynlərə itaat barəsində olmuşdu dərslərimiz. Ən birinci dərsimizdə Qur'an-ı Kerimdə valideynlərin haqqı barəsində olmuşdu. Həmçinin orada biz valideynlərə itaat edən insan 5 şeyə diqqət eləməlidir, onu götürmüşdük. Ondan sonra itaətin, valideynlərə olan itaətin şərtlərini götürmüşdük. 3 dənə şərt ki, o şərtləri təkrarlasaq belə düşünürəm ki, yaxşı olar. Birinci şərt o idi ki, övlad ana atanın rızasını, zövcəsinin, övladının və insanların hamısının rızasından üstün tutmalıdır, onların razılığını. İkinci, onların əmr etmiş olduğu hər bir şeydə onlara itaat etməli, əmrlərini həyata keçirməli və qadağan etdikləri, çəkindirdikləri hər bir şeydən çəkinməli. Allahu Teala-yə asilikləri əmr etmədikləri müddətcə. Əgər Allah Teala asilikləri əmr edərlərsə, ana-ataya itaət yoxdur. Və keçənki dərsimizdə isə valideynlərə itaətin fəzilətini, yəni valideynlərə olan itaətin fəzilətləri barəsində 12 dənə fəzilət götürmüşdük. Bu günləri isə Allah nəsib edərsə, valideynlərə itaət etməyə yardım edən şeyləri, köməklik edən şeyləri götürmək istəyirik. Allah nəsib edərsə ki, o şeylər ki, məni valideynlərə itaət etməyimə köməklik edəcək. Deyir ki, bəzi işlər var ki, müsəlmanlara valideynlərinə itaət etməyə yardım edir. Əgər deyir, müsəlman o şeylərdən tutsa, o şeylərdən bərk-bərk yapışsa, valideynlərinə itaət etməyə müvəffəq olar. Birinci, deyir ki, valideynə itaət edən insan o itaətdə olan fəzilətləri göz qabağına gətirməlidir. Göz qabağına gətirməlidir ki, mən valideynimə itaət etsəm, onda əzəmətli fəzilətlər var. Mən o fəzilətlərə nail olaram. Və həmçinin göz önünə gətirməlidir ki, əgər mən valideynlərimin üzünə ağ olsam, onun cəzaları var. O həmişə onun göz önündə durmalıdır. Və bilməlidir, yaxşılığın, itaətin səmərələrini, faydalarını, onun fəzilətlərini daima göz önünə gətirməlidir. Və onu əzəmətli tutmalıdır və o valideynlərinə itaətin dalınca səy eləməlidir və ona yardım edən şeyləri, köməklik edən şeyi göz önünə gətirib daima valideyninə itaətdə durmalıdır. Və həmçinin valideynlərin üzünə ağ olmağı göz önünə gətirib və onda nə qədər zərərlərin, nə qədər peşmançılıqların, nə qədər xüsranın, nə qədər pisliklərin, yəni şərrin olduğunu göz önünə gətirərək valideynlərinin üzünə ağ olmamalıdır. Və bütün bu şeylər deyir, bütün bunu düşünsə deyir, o deyir, o insana, vəleykum səlam, o insana valideynlərinə itaat etməyə yardım edir. Bu birinci. İkinci, valideynlərinə olan itaati başqa insanlardan üstün olmalıdır. Eləsi olur ki, sən çıxır çölə, çöldə insanlarla elə gözəl rəftar edir, yaşlılara itaat, belə hörmət, ikram, belə şey, evə gəlir ana atayana aslana dönür.
Ana ata onu deyir, sən elə. Ana ata deyir, ay oğlara, bunu nə olar, onu elə, deyir, sən elə. Əlin ayağın mı yoxdur? Yəni, ana ataya olan itaəti, valideynlərinə olan itaətdə olan fəzilətləri başqa insanlara olan itaətdən üstün tutmalıdır. Və bu da onun və bilməlidir ki, həqiqətən ana ata mənim bu dünyada oluşumun səbəbləridir. Əvvəla Allahu Teala, sonra anam atam olmasaydı, mən bu dünyada nə olardım? Olmazdım. Heç sayılmazdım. Heç xatırlanılmazdım. Heç olmazdım. Demək, mənim oluşumun səbəbi anam atamdır. Və o ikisi elə insandır ki, yəni anam atam, o ikisi mənim üçün yorulublar. Bütün ömürlərini mənim üçün keçiriblər. Ana məni 9 ay qarnında daşıyıb. Və qorxu içərisində olub həmişə. Mən bu daşıdığım bu yükü, qarnımda daşıdığım bu yükü necə mən salamat boya başa çatdırıb onu sağ salamat doğa biləcəmmi? Ondan sonra o hamiləliyin ağrı acısının içərisində olub. Ondan sonra onun doğuş ağrıları, doğuş anında olan sancıları, doğuş anında olan ağrıları olub ana yaşayıbdı bunu. O qədər, yəni məni dünyaya gətirməkdən ötəri, o qədər acılar çəkib, o qədər çətinliklər, məşəqqətlərə səbr edib ki, mən sağ-salamat dünyaya gəlim. Onu Allahdan başqa heç kim bilə bilməz. Deyir ki, əgər qadın deyil, doğuş anında olan ağrıları, sancıları deyil, həmişə onun göz önündə olsa, birinci doğuşda, ikinci doğmağı istəməz. Amma Allah-u Teala onu unutturur qadına. Allah-u Teala onu qadına unutturur o ağrıları. O dərəcədə dəhşətli ağrılar olur ki, ikinci dəfə bəlkə ikinci uşağı istəməz. Amma Allah-u Teala o ağrı acıları unutturur ona. Və sonra ana övladını doğmaqla da qurtarmır. Sonra o 2 il o uşağa süd əmizdirir. Onu altını yığışdırır. Onun bütün nazı ilə oynayır. Hər ağlayanda durur ona yemək verir. Uşağının yəni hər istəyini, hər yəni nazı ilə, uşağın nazı ilə oynayır. Ac olduğu zaman yedizdirir. Elə olur ki, uşaq yatsın deyə gecələrini səhərə kimi oyaq qalır. Uşağı rahat olsun deyə özünü yorur. Ki uşağına nə dərəcədə rəhimli olur. Nə dərəcədə ona yəni şəfqət hissi ilə uşağını yəni sevə-sevə, onu əzizliyə-əzizliyə onu böyüdür. Övladının həyatını özünün ömrünə dəyişir. Əgər hətta o dərəcədə övladına olan şəfqəti olur ki, ananın övladına öz nəfsini övladı üçün bəlkə fəda eləyər. Öz nəfsindən övladı yaşasın deyə, övladı yaxşı olsun deyə özünün canından belə keçər. Amma ata ailəsinin, övladlarının halal ruzisi üçün gecəsini gündüzünə qatır. Ki onlara halal ruzi qazanım, onlar üçün halal ruzi gətirim deyə. Gecəsini gündüzünə qatır. Yorğunluq bilmir. Ağrı acılar bilmir. Məşəqqətlər bilmir.
səfərlər edir, uzaq-uzaq yerlərə gedir ki, halal ruzini gətirim, evimə bircə halal ruzi gətirim, övladıma halal ruzi yedizdirim, aləmə halal ruzi yedizdirim. Və həmçinin zövcəsinə kömək edir ki, ailəsinə, yoldaşına, ki, övladımızı gözəl tərbiyə edək deyə. Əgər övlad onlara bütün ana atanın etmiş olduğu bu şeyləri göz önünə aldığı zaman nə isə edərsə ana atanın haqqını ödəyə bilməz. Övlad ana atanın haqqını heç vaxt ödəyə bilməz. Əgər deyir, övlad bütün bu şeyləri göz önünə gətirərsə, o zaman deyir, ana ataya deyir, yaxşılığı özünə borc bilər və ana ataya yaxşılıq üçün səy eləyər. Bu neçənci idi? İkinci. Üçüncü. İtaət etmək istəyən övlad deyir, özünü deyir, ata-ananın yerinə qoysun. Neynəsin? Özünü ata-ananın yerinə qoysun. Sabah deyir, düşünün, sabah mən də yaşlanacağım. Yanımda övladım olacaq. Mən bugün anam atama itaat eləməsəm, sabah mənim övladım mənə itaat eləməyəcək. Əgər mən bugün atam anama itaat eləsəm, mənim övladım da mənə itaat edəcək. Bu dünya belədir. Cəzanın. Bəli. Əl-cəzə min cinsil əməl. Mükafat əməlin cinsindən, növündəndir. Mən eləyirəm, mənə olunacaq. Vəfalı olursam, vəfalı olunacaqsan. Ha? Yox, əgər vəfana xəyanət edirsən, elə də o cürdə qarşılığını görəcəksən. Allah qorusun. Dördüncü, ana atalarına deyir, yaxşılıq edənlərin deyir, həyatlarına baxsın. Filan kəs anasına, atasına yaxşılıq edirdi. Onun aqibəti necə oldu, sonu necə oldu? Filan kəs anasına, atasına yaxşılıq etmirdi, üzünə ağ olurdu, onların cəzası necə oldu və necə olacaq? Bu dünyası var, bunun ahirəti var. Və bilsin ki, ana atasına itaət edərsə, o daima qəlbi rahatlıq içərisində olar. Qəlbi rahatçılıq içərisində olar. Və bu da insana himməsini gücləndirən şeydir. Ki, himmə eləyir. İnsan qarşısına bir məqsəd qoyur ki, tamam, mən də anama, atama itaat eləyəcəm. Və itaat üçün can atır. Elə ana atalar olub ki, övladlarının onlara etmiş olduğu yaxşılıqların müqabilində öldükləri zaman övladlarından halallıq istəyiblər. Baxın. Elə ana ata olub ki, övladı ona elə itaat edib ki, ölən zaman oğlundan halallıq istəyiblər. Və oğlunun qucağında dünyasını dəyişiblər. Niyə? Çünki o oğul ana ataya uf belə deməyib. Uf! Ana deyibsə oğul, bunu eləyəcəksən, o arvad, uşaq, o, bu, ona, buna diqqət yetirmədən ana ata dedi, qutardı. Əgər orada Allah-u Teala-ya asilik yoxdursa, onu eləyəcəm. Qutardı. İş bitdi. Bunu etməyə nəsib olan insan dünya və ahirətdə xoşbəxt olan insandır. Bunu etməyə müvəffəq olan insan dünyada və ahirətdə xoşbəxtlik tapacaq olan insandır Allahın izni. Beşinci, ana atanın oluşları, bu dəqiqə sağ olmaqları
O özü bir nimet olarak, o nimeti deyir, düşün. Düşün, anam atam sağdır. Ha? Onlar benim yanımdadır. Ve o ikisi olabilir ki hani köçerler de, ama bu dünyadan köçmemişten kaba hal hazırda benim yanımdadır anam atam. Bu benim için nedir? Nimettir. En akıllı mümin kimdi? Ona verilen nimetleri en güzel surette değerlendiren insandı. Peygamber sallallahu aleyhi ve sellem bir gün ne diyor hadiste? Burnu yere sürtülsün. Burnu yere sürtülsün. Burnu yere sürtülsün. Diyorlar ki kimin ey Allah'ın Resulü? Diyor anası atası bu dünyada iken, ha? Veyahut onlardan biri bu dünyada sağ olup cenneti kazanmayan insanın burnu yere sürtülsün. Demek ana ata cenneti kazanmanın rahat yollarındandır. İtaat edeceksen cenneti kazanacaksın. İtaat edeceksen razılığını kazanacaksın. İtaat edeceksen duasını kazanacaksın. Ananın, atanın evlada ettiği dua ne olur? Reddolunmur. Ne diyor Peygamber sallallahu aleyhi ve sellem? Üç sınıf insan var ki onların etmiş olduğu diye onların duaları müstecepti, kabul olunandı ve buna hiçbir şek yoktu diye. Valideynin evladına ettiği dua, misafirin duası, bir de mezlumun duası. Yani. Ne kadar ki valideynin hayattadır, ikisi veya ikisinden biri onların yaxşılıq etməyə çalış. Onların şükürlərini qazan. Yəni daima onlar sənə təşəkkür etsinlər, sənə şükür etsinlər, razılığını dilə gətirsinlər, səndən razı olduğunu desinlər. Ha? Və onları sevindirəcək hər bir şeyi elə. Ha? Balacasına, böyüyünə baxma. Anam atam sevirmi? Anam atam istəyirmi? Balacadımı? Böyükdümü? Eliyim. Gözləmə ki sadəsin ki ay oğul, maa filan şeyi lazımdır. Bilirsən ki anam atam filan şeydən xoşlanır, istəsə də, istəməsə də apar. Yisə də, yeməsə də apar. Ha? O səndən tələb eləsə də, eləməsə də apar. Bir yerə mi getmək istəyir? Özün gedəcəyin yeri. Saxla, gecikdir. Ana, ata, ha? Hara getsən? Ha, nə istəyirsən? Nə lazımdır? Bu beşinciydi. Altıncı. Deyir, ana ataya edən yaxşılığın əcrinin mənzilənin yüksək olmasını həmişə deyir, göz önündə bulundur. Göz önünə gətir. Ki ana atama edəcəyim yaxşılığın əcri nə dərəcədə böyükdür. Onu deyir, daha həmişə düşün. Bax deyir, o ikisi cənnət qapılarından iki qapıdır. Əgər onlara yaxşılıq etsən və onların üzünə ağ olsan, cəhənnəm qapılarından bir qapıdır. Yəni, bax, onlara yaxşılıq, cənnət qazanmaq var, onların üzünə ağ olmaq, cəhənnəm var. Seç, ikisindən birini seç. Cənnəti mi istəyirsən? Yaxşılıq elə. Cəhənnəmi mi istəyirsən? Üzlərini ağ ol. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, ata ana deyir, cənnətin orta qapılarından bir qapıdırlar deyir. Cəhənnəmin tam orta qapısıdır deyir ana ata. Cəhənnəm mi dedin? Cənnət. Cəhənnəm mi dedin? Astağfirullah. Peygamber sallallahu aleyhi ve sellem deyir ki ata deyir cennet kapılarının ortasıdır deyir. Hadisi Tirmizi rahimahullah rivayet edip Şeyh İmam Albani rahimahullah sahihleştirip.
Həmçinin 7-ci həmişə deyir göz önünə gətir ki, mən anam atama yaxşılıq etdikcə onlar sevinirlər. Fərəhlənirlər. Sevinirlər ki, övladım mənə yaxşılıq eləyir. Qardaşlarım, ana, ata onlara yaxşılıq olduqca, xüsusən də yaşlı ana ata, elə bil ki, qanadlanıb uçmaqları gəlir. O dərəcədə sevinirlər, uşaq kimi sevinirlər. Niyə? Övladım mənə yaxşılıq eləməyə çalışır. Övladım mənə yaxşılıq eləyir. Və ana ata əmindir ki, ona yaxşılıq eləyən övladından ki, o övladdan mənə şər gəlməz. O övladım mənim pisliyimi istəməz. O övladdan mənə ancaq yaxşılıq görərəm. Düşün, ana atan nə qədər razı olarsa, səndən Allahın izni ilə Allah da səndən razı olar. Çünki ana atan rızası Allahın rızasıdır. Və kim bunu fikirləşərsə ki, mən anamatıma yaxşı etdikdə onlar sevinirlər, fərəhlənirlər, qəlbləri rahatlıq içərisində olur, deyir və o səy eləyər ki, yaxşılıq eləsin o adama, o çalışır. Bu şeyi düşünəndə, bu şeyi düşünmək ona yardım edir, kömək edir valideynlərə yaxşılıq eləməyə və onların üzünə ağ olacaq zərrə böyük hər bir şeydən çəkinməyə onu vadar edir. Birdən bir xırda bir xata eləyərəm, səhv eləyərəm, ana atanı bir incidərəm, ona başlayır artıq diqqət yetirməyə, diqqətli olmağa. Və həmçinin Allah-u Teala'ya çoxlu-çoxlu dua eləyirsən, duaların müstəcəb olan vaxtı ki, Allahım, ey aləmlərin Rəbbi, ey böyük olan Rəbbim, ey istədiyin hər bir şeyi həyata keçirməyə, istədiyin zaman istədiyini edən Rəbbim, sən məni anama, atama yaxşılıq etməyə müvəffəq eylə. Sən məni anam, atam üçün xeyirli övladlardan eylə. Anam, atam üçün yaxşılığa səy göstərən, onlara yardım edən, onların xidmətində duran, onların əlindən tutan, onlara yardım edən, onları darda qoymayan, onları küçədə qoymayan, onların haqqına girməyən, onlara zülm eləməyən, onlara xeyir eləyən, xeyir işlərində daima onlara yardım edən qullarından eylə. Dualarımızda bunu Allah-u Teala'dan istəyəcəyik. Bu da səni ana ataya yaxşılıq etməyə müvəffəq olacaq yardım edən amillərdəndir ki, dua edib Allahdan istəmək. Və lazımdırsa hətta göz yaşı axıtmaq, dua edə edə göz yaşı da axıtacaqsan ki, Allahdan o dərəcədə istəyəcəksən ki, anam atam üçün yaxşı övladlardan olun. Və həmçinin salih ata olmaq. Bugünkü gündə biz həm övladıq, həm də atayıq. Salih ata deyir, salih övladları olmasına səbəbdir. Ata salih olarsa və səy eləyər ki, övladları da nə olsun? Salih olsun. Və övladlarına yaxşılıq eləyir, övladları da ona yaxşılıq elənlər, itaət edənlər. Necə ki, ana atanın fəsad olması, fəsad övladların dünyaya gəlməsi səbəbidir və onlara pislik eləyər, övladlar da böyüyəndə onlara pisliklə qarşılıq verər. Allah-u Teala bizi ondan qorusun. Həmçinin elə eləmək lazımdır ki, insan, bu 10-cudur, hə? Zövcəsi ilə ana atasının arasını həmişə düzətsin. Yəni, elə olsun ki, arada qalmasın, bəli.
ki zövcəm mən necə anam atamla rəftar eləyərəmsə, zövcə də yad qızdır da, yad evdən gələn. Görür ki, əri anası ilə, atası ilə necə rəftar eləyir, məcburdur ki, elə rəftar eləməyə. Elə olmalıdır ki, ər anasının, atasının xidmətində durmalıdır və bunu zövcəsinə də bildirməlidir ki, bax, bu mənim anam, atamdır. Allahın və sonra Rəsulunun haqqından sonra mənim üzərimdə olan nədir? Ana atanın haqqıdır. Mən anama, atama səndən də, övladlarımdan da çox nə verəcəm? Dəyər verəcəm. Deyib, daha zövcəni tam kənara tullanmırsan. Zövcənin də sənin üzərində nəyi var? Haqqı var. Onun da haqqını qoruyaraq, haqqını ödəyərək, ondan da anam, atama mən necə itaat edirəmsə, o cürlə itaat etməsini nə isən, tələb edə bilərsən. Amma sən zövcənin haqqını vermədən, zövcənin haqlarını ödəmədən, ondan sənə itaat etməyi gözləmə. Sahabalardan biri deyir, mən deyir, zövcələrimə deyir, haqqını ödəmədiksə onlardan deyir, haqqımı deyir, tələb etməzdim. Yəni, mən zövcələrin haqqını ödəyərdim. Onlar da mənim haqqımı ödəyərdilər. Və belə, mən zövcənin haqqını verirəm. Necə mən anama, atama itaat edirəmsə, mənim zövcəm də anama, atama mən necə itaat edirəmsə, elə itaat etməli. Hətta imanı daha güclüdürsə, məndən də daha yaxşı anama, atama itaat etməlidir. Deyir ki, anaya olan itaat, ataya olan itaətdən nədir? Əvvəldir. Və həmçində üstündür. Yəni, ananın haqqı atanın haqqından üstündür. Əbi Hureyra radiyallahu anhdan gələn hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Hureyra radiyallahu anhdan gələnsə deyir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldi və dedi, ey Allahın Rəsulü, ən çox mən kimə yoldaşlıq edeyim? Ən çox kimlə mən münasibətdə olum və ən söhbətdə olum, ən çox kimlə kimə yoldaşlıq edeyim? Deyir ki, ananla. Sonra deyir, kimlə? Sonra deyir, ananla. Deyir, sonra kimlə? Deyir, sonra ananla. Deyir ki, bəs sonra kimlə dördüncüdə? Deyir ki, atanla. Hədisi Buxari rahimahullah rəvayət edir. Həmçinin deyir ki, İnna Allaha yusikum bi ummahatikum fələzə. Allah-u Teala sizə analarınıza itaat etməyi 3 dəfə tövsiyə etmişdir. İnna Allaha yusikum bi əbəikum. Allah-u Teala sizə atalarınıza itaat etməyi tövsiyə etmişdir. 2 dəfə. İnna Allaha Teala yusikum bil aqrabi fel aqrab. Ondan sonra Allah-u Teala deyir, ana atadan sonra haqları gələn, daha çox haqları ödənməyə layiq olan insanların da, yəni qohumlar, ən yaxın olan qohum, ondan sonra belə bunların da deyir, əlaqəni saxlamağı, onlarla əlaqələri gücləndirməyi deyir, tövsiyə etmişdir. Bunu İbn-i Məcə rahiməhullah rəvayət etmiş, Şeyx Albani rahiməhullah səhirləşdirmişdir. Deyir, bu iki hədistədir, bu iki hədis bizə bəyan edir ananın haqqının əzəmətli olmasını. Ananın haqqının əzəmətli olmasını bizə bəyan edir. Amma bu o demək deyil, ananı xidmət edeyim, ananı edim, itaəti ata qalsın qıraqda. Bu o demək deyil. Atanın haqqını azaltma olmadı mı? Bəli. Peyğəmbər sallallahu aleyhi və səlləm deyil.
Ananımdır haqqını üç dəfə etməkdədir. Məqsəd odur ki, deyir. Çünki ananın övlada çəkmiş olduğu əziyyət, yorğunçuluq atadan nədir? Çoxdur. Çoxdur. Nə üçün Allah Peyğəmbər səsəm dedi ki, üç dəfə anağa yaxınlıq elə, yoldaşlıq elə, anaya yaxın ol. Çünki deyir, ananın deyir, övlada çəkdiyi əzab, əziyyət, çətinlik, yəni məşəqqət atadan daha çoxdur. Bəzən özümüz indi çoxumuz atayıq. Elə olur ki, soruşurlar ki, səhər gecə xəbərin oldu mu? Uşaq deyir, ağlayırdı. Yox, ya, nə xəbərim olacaq, yatmışam. Amma ana, uşaq ballaca çırt eləyəndə, ballaca bir səs eləyəndə, o durmalıdır. Durmalıdır. Uşaq ballaca ağlamağa gərək yoxdur. Hətta uşaq, subhanallah, uşaq necə bir ballaca narahat olsa belə, ana, uşaq özündən sürə durmalıdır. O uşağın maraqlanmalıdır. Nəyi var, nəyi yoxdur, nəyə ehtiyacı var, nədir? Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ananın haqqı üç dəfə atadan nədir? Üstündür. Bildik mi? Allah onu bizə əməl eləməyə nəsib eləsin. Ataya bir dəfə deyir ki, ən dördüncüsündə deyir, ataya. Ona yaxşı. O da deyir, övladı üçün halal nəfəqə gətirdiyinə görə. Halal ruzi evə gətirdiyinə görə bir dəfə alır. Ona bir dəfə. Onu da gətməsə. Baxın, İbn-i Battal rahimallah deyir ki, bir ana deyir, atadan deyir, bu üç şeylə deyir, fərqlənir. Hamiləliyin ağırlığı, doğuşun ağırlığı, sancıların ağırlığı, çətinliyi və süt əmizdirməyin çətinliyi. Baxın, daşıyır, doğur, dünyaya gətirir, ondan sonra əmizdirir. Bu üç şeyə görə ana nədir? Üstündür. Ananın deyir, atada haqqının, ananın haqqını atadan üstün olmasında deyir, əzəmətli bir hikmət var. Çünki deyir, ana o yaxşılığa, itaətə deyir, daha çox ehtiyacı olandır. Sığala, bir onun qucaqlamağına, onun xidmətində durulmasına, onun əzizlənməsinə deyir, daha çox ehtiyacı var ananın. Çünki deyir, cisim olaraq zəif, çox zaman da deyir, qazancızad, yəni belə gəlir yeri zadı yox olmayan qadındır da, zəif olduğu üçün görürsən, çox şindancı getmir. O bəzi qadınlar var biraz, hərəkətli görürsən belə, belə gedər, məsələn, çıxar, belə mi? Amma qadınların çoxunluğu nədir? Zəifdir. Ona görə deyir, sual verir, yaxşı deyir. İndi özünüz deyir, qərar verin. Övlada ən çox kimə itaat etmək, etməsi vacibdir? Birinci sual. Ən çox, daha çox kimə xidmət etməli və kimə yaxşılıq etməlidir? Bunu hər birimiz beynimizdə düşünək və bu suallara cavab verək. Yəqin ki, bu sualların cavabı sizdə var. Allah Teala bizləri eşidib faydalanan qullarından etsin. Amin. Allah Teala bizləri ona atalarına lazımınca itaat edən, onların haqlarını yerinə yetirən, ki, baxmayaraq biz nə qədər anamıza, atamıza xidmət edəsək, yaxşılıq etsək, onların haqqını ödəyə bilmərik. Amma bununla yanaşı anasına, atasına xidmət etməyə çalışan, səy göstərən, bunun üçün çalışan xeyirli, salih qullarından etsin. Allah Teala bizləri anasının, atasının rızasını qazanıb,
onların dualarını qazanıb, onların duası ilə cənnətə girməyə müvəffəq olan qullarından etsin. Və Allah Teala bizi ya bu dünyada, ya axirətdə rəzil olanlardan etməsin. Başı aşağı, üzü qaralananlardan etməsin. Allah Teala bizi üzü ağ olaraq cənnətə daxil özünün rəhməti ilə əzabsız, hesabsız Firdovs cənnətini əzizlərimizlə, sevdiklərimizlə bərabər Firdovs cənnətinə daxil olmağa bizlərə müvəffəq etsin. Vallahu Teala a'la və a'lam və sallallahu ala nəbiyyinə və səlləm.